Dedem sizi salamlayıram, var olasın. Dede ömür imtihandı bilin ha dostlar. Belaya heç kimin başı değmesin. Sizleri ağlatsa büsol ağlatsın, gözünüze kədər yaşı değmesin. Nadanlıq eləyib gülməyə nə var? Ömrün axırını bilməyə nə var? Mərdin gülləsindən ölməyə nə var? Kişiyə də o mərdin daşı dəyməsin. Ağlasın bəhmanı bir el gözəli. Çünki daşa dəyib eşqin əzəli. Qoy məni doğrasın bir loğman əli. Amandır. Amandı yaraman aşı değmesin. Allah yaranızdan aşı değdirmesin. Ve burada bizim aksakallarımız eyleşir. Tabii ki aksakallar bizim baş tacımızdır. Allah heç bir evi aksakallsız eləməsin. Allah bütün aksakallarımıza can sağlığı versin. Şair həvəskar yazır ki, hörmətim olsa da bu aksakala, aksakal demərəm hər aksakala. Kurban olun dedelerin coruna aksakal deyiblər bir aksakala. Aksakal var, ağdı saçı sakkalı. Aksakal var, ağzı çaxır bakalı. Aksakal görmüşəm el aksakalı, heyranam kəlməsi dür aksakala. Saçı qara olsun ya da ağ olsun. Yaşı 90 olsa ya uşaq olsa. Həvəskar özümdə qanacaq olsa, verərlər məclisdə yer aksaqqalar. Allah bütün aksaqqalarımızın canını sağır.